Növbəti təqdim edəcəyimiz şərqi çoxsaylı nümunələr yaratmış əvvəzsiz ikilinin yaratdığı bir nəğmədir. Gözəl bir ürək nəğməsidir. Söhbət Küsüb Məndən adlı mahnının müəlliflərindən gedir. Ramiz Mirişli və Fikrət Qoca. Gözəl bəstəkarımız Ramiz Mirişli Fikrət Qocanın 64 şeirinə mahnılar yazıb. Ümumiyyətlə, bu tandemdən, bu ikilinin yaratdığı bir çox mahnıları ara sıra biz sizə şərqlərdə təqdim etmişik. Nəinki Fikrət Qocanın, eləcə də Bəxtiyar Vahabzadənin İslam Səfərlinin sözlərinə Ramiz Mirişli biri-birindən gözəl, ürək yatımlı mahnılar yazıb vaxtı ilə. O ki, qaldı Fikrət Qocaya, Fikrət Qoca demək olar ki, retro estradamızda səslənmiş parlaq şlagerlərin, gözəl mahnılarının əksəriyyətinin söz müəllifi məhz o olub. Bu gözəl şərqinin ifaçları arasında biz ilk olaraq Şövkət Ələkbərovanın adını çəkməliyik. Şövkət xanımın gözəl ifasından sonra bu mahnını özə məxsus şəkildə Elmira Rəhimova da ifa etdi. Daha sonra isə bu mahnını daha bir xanım ifaçımız ifa edir və istərdim hal-hazırda verilişimiz məhz onun ifasında bu mahnıya qulaq asaq. Söhbət düz 43 il bundan öncə, 1970-ci ildə bu mahnını ifa etmiş Tərana Vəlizadədən gelir. Tərana xanım vaxtı ilə bu mahnını Ceyran Haşmovanın rəhbərliyi etdiyi Lalə Qızlar Ansambli müşahidi ilə ifa etmişdi. Və həmin ansamblin Tərana xanım solisti idi, o ansamblin müşahidi ilə biri-birindən gözəl yadda qalan ifalar etmişdi. Bax elə, bu mahnı da istisna deyil. Bye-bye.